Salam, bu videoda psixoloji trilleri oxumağı sevənlər üçün çox maraqlı bir kitab tövsiyə edəcəm. Söhbət Wolf Thornun psixiatr əsərindən gedir. Bu əsər müəllifə şöhrət qazandıran və dünyanın müxtəlif dillərinə tərcümə olunan onun ən məşhur əsəridir. Kitab Azərbaycan dilində də artıq 3 dəfə nəşr olunub. Bu kitab müəllifin digər kitabları kimi çox axıcıdır. Mən əslində müəllifin bundan öncə şizofrenik kitabını oxumuşdum. Həmin kitab haqqında kanalımda video var. Müəllifin dəst xəttini, üslubunu çox bəyənmişdim və kitabı qısa müddətə bitirmişdim. Elə psixiatr əsəri də oldu, qısa müddətə oxudum. Bildiyiniz kimi biz Wolf Thornu keçən il, səhv xatırlamıramsa, Bakıya gətirmişdik. Onun imza saatında 2 gün davam elədi və hər imza günündə 800-900 nəfər oldu. 8-10 saat davam edən imza saatları keçirdik. Mən bu kitabı da imzalatmışdım. Yoldaşım üçün imzalatmışdım bu kitabı. Bu kitabda nədən bəhs olunur? Müəllif özü də əslində vaxtı ilə psixiatriya klinikasında çalışıb. Belə kitabda da Ellen adlı bir həkimin, psixiatriya klinikasında çalışan bir həkimin başına gələn hadisələrdən danışılır. Mən təbii ki, bu tip kitablarda öncədən əsər haqqında məlumat vermək doğru olmaz, əsərin marağı ölər deyə. Əsər haqqında çox danışmayacağım, amma sadəcə bu əsərdə müəllif hadisələri o qədər maraqlı toxuyur, o qədər maraqlı yazır ki, siz əsərin sonuna qədər, son səhifələrinə qədər həmin gözlənilən şəxsin, həmin hadisəni törədənin kim olduğunu tapa bilmirsiniz və sonda bir növ tam gözlənilməz bir cavabla, gözlənilməz bir hadisə ilə qarşılaşırsınız. Odur ki, əgər psixoloji triller oxumağı xoşlayırsınızsa, biraz əsəbləriniz sakitdirsə, çox da belə kitablar oxuyanda narahat olmursunuzsa, qorxmursunuzsa, bu kitabı oxumağı tövsiyə edirəm. Kitabın qiyməti 8 manat 50 qəpikdir. Əminəm ki, kitabı çox sevəcəksiniz. Buna əlavə, müəllifin Şizofrenik, Xain Ürəyim, Oyunbaz, Fobiya və 21 Kölgə kitabları da Azərbaycan dilinə Tias Press tərəfindən yay nişanı altında tərcümə olunub. Kitabı əldə edin, oxuyun və əminəm ki, çox bəyənəcəksiniz. Vaxtınız çox maraqlı keçəcək. 427 səhifədir kitabın həcmi. Hələlik növbət videolarda görüşmək ümidi ilə.